Namiq, bəli. Oturdun elə belə Afət xanım yanında, amma oturmamalısan sən qardaş. Sən ifa etməlisən. Baş üstə. Hansı hava? Bax, bizim dəyərli dostlarımız Zahir müəllim burdadırsa, çox gözəl musiqiçi dostlarımızdır. İstəyirəm canlı bir aha. Apardı Seyirlər Saranı, xalq havası. Bir də Dərbəndə havasını. Dərbəndə də bilirsiniz nədir? Qaçaq nəbi. Ona el arasında qaçaq nəbi deyirlər, amma mahnı. Buyur qardaş, dərbəndə. Vaxt gedir. Thank you.
Sağ ol, Namik. Var olun.